Salam mənim əzizlərim. Çoxdandır nəvəmi görmürəm. Anası söz vermişdi ki, bu gün nəvəm bizə gələcək. Yaman darıxmışam onun üçün. Kim da bala? Mənəm, nənə. Qırmızı papaq. Uşağın səsinə nə olub belə? Gəl, bala, evdəyəm. Vay! Başıma xeyir, canavar. Qorxma, nənə. Mənəm, canavar. Ondan ənə, düş qabağıma, gedək səni bəhbəhləyəcəm. Buna gəl, gəl bura ənə, gedək, sağ olun. Sağ olun siz də. Əziz dostlar, bir daha xatırladırıq ki, Oyuq Teatr Studiyasının bugün üzvləri bizim qonağımızdır. İTV Xəbərin növbəti buraxılışının ardından onların rəhbəri ilə də bizim söhbətimiz olacaq. Hələ özləri də çıxış eləyəcəklər. Hələ daha bir nömrələri onların sizə təqdim olunacaq. Üstəklə, Hüseyin Obacıların özü məharətlərini göstərəcəklər bu səhnədə. Bəli, əziz dostlar. Bizim mən nəyə fikir verdim? Çünki o...